Hoş gördük hər kəsi. Hoş gördük dostlar. Bu günləri çoxsaylı istəklər nəzərə alaraq bu gün millilərlə bir oyun oynayacağıq. Portuqaliya və İngiltərə. Çox maraqlı bir oyun olacaq. Portuqaliyanı mən götürəcəm, İngiltərəni Yusuf götürəcək. Məncə çox maraqlı bir oyun gözləyir. İlk dəfədir məncə. Niyə görə İngiltərəni götürdün? Bax bu sualı sənə verirəm. İngiltərə çünki Wayne Rooney'yə görə xoşum gəldi onun üçün oynadım. İngiltərəni götürdüm və mən də əlbəttə Cristiano Ronaldo'ya görə Portuqaliyanı seçdim. Görək necə bir oyun olacaq. Əlbəttə ki, belə millilərin oyunun gəlməsini istəyirsinizsə mütləq like edin və gözəl kommentdə fikirlərinizi bildirin. Hansı komandaların qarşılaşmasını istəyirsinizsə şərhlərdə bildirin. Keçək oyunumuza və görək Portuqaliya İngiltərə oyununda nələr baş verir. Hücumu çox məhsuldardı yani. Bəli, Delali var, Yusifdə Delali zat da var və Andre var məndə. Demək Pepe, gözəllər gözəli Pepe burdadır. Harry Kane. Bəli, Pepe burdadır. Quaresma var burada hətta, Nani var. Bernardo Silva var, amma mən elə fikirləşirəm ki elə Quaresma'nı salım dostlar cınağa. Və sonra kimlər var burada? Daniel Pereira var. Bruno Alves var dostlar, möhtəşəm bir oyuncudur bilirsiniz. Edir, bax bu oyuncu həqiqətən də möhtəşəmdir. Cəhdliyi yox, yaz, o paslarıyla yadda qalır da. Rooney var, daha çox pas verir. Qabaq ki, gənc zamanda pas vermir. Tez, sürətli idi. Hücuma. Ümumiyyətlə, Rooney həm şey olur da, yarım müdafiəçi olur. Prosta sürətli olduğuna görə o hücuma atırdılar. Başa düşdün? Çox qəzəb oyuncu olur. Gəncliyi möhtəşəm olur. Bəli, başlayaq Portuqaliya və İngiltərə oyunu. Görək nələr baş verəcək. Bəli, Joao Moutinho və Nilsson, Semedo. Çox gözəl. Cristiano Ronaldo! Harry Kane doğrudan da. Harry Kane zərbəsi. İngiltərə doğrudan da möhtəşəm komandadır və amma Portuqaliya məncə daha güclüdür. Görək dostlar, görək. Əlbəttə ki onun gedişatı bizə. Görək necə Pepe. Pepe. Pepe-dən pas. Jo. Gözəl pas verdi. Quaresma-dan pas verə bilərdi amma Quaresma pas vermədi. Çox gözəl. Möhtəşəm bir pas. Möhtəşəm zərbə gol kimi. Qalçı belə yetin yox. Bəli, çox gözəl. Biraz zərbə də gecikdim burada. Burada məncə... Biraz gecikdim məncə. Epizodlara baxmaq lazımdır. Epizodlara və sən pası da görmək lazım idi, amma vermədi sən. Rooney pasını atır, De Roos. Rooney və paslaşaraq gedirik. Jimmy Vardy, Rooney. Rooney. Hara gedirsən, qaqa? Rooney, Rooney. Rooney daha ölüb, qaqa. Rooney gedə 12 deyil. Cumberland. Rooney, Rooney və Rooney topu verməz bunların heç bilmək. Zərbələr çox möhtəşəmdir, ona imkan vermək olmaz. Möhtəşəm pas, Cristiano Ronaldo. Cristiano. Və Joy Hart'ı gör necə keçir. Və sadəcə baxmaq lazımdır bu qola. Necə keçdin? Sadəcə müəllimcəsini seçdim. Müəllimcəsini seçdim, baxın. Pasa baxın və Cristiano Ronaldo gör necə. Joy Hart'ı elə keçdim ki. Şığımışdır. Hoppala, hətta bu bursa oyuncu da gəldi və keçdi. Riski diyandım və Joy Hart'ı hazır idi. Baxaq dostlar, həqiqətən möhtəşəm. Baxdıq dostlar. Cristiano Ronaldo hesabı açdı və deyəsən qolların ardı gələcək. Olub da sevdiyandı. Andro Silva, bəli, möhtəşəm irəlləmə. Və qol ola bilərdi. Möhtəşəm zərbə qol kiper yerindədir. Joe Hart'ı deyəsən bu gün mələdəcəm. Andro Silva həqiqətən möhtəşəmdir. Və kim qaldırır? Məncə Quaresma qaldırsın. Quaresma daha yaxşı qaldıra bilər. Quaresma da burdadır. Bəli, Portuqaliyalı da bu. Bilirsən ki. Möhtəşəm bir gol! Cristiano Ronaldo! Bəli, 2 gol. Ronaldo'dan 2 gol gəldi. Təəssüf. Möhtəşəm qollar gəlir. 2 dənə möhtəşəm bir-birindən gözəl qollar. Cristiano Ronaldo artıq deyəsən bu günləri hat-trick eləyəcək. Ştariç. Və top çıxdı və tələsməyək. Bu Cristiano Ronaldo'yu kim saxlayacaq? Bax bu sualı mən sənə verirəm. Bu kim saxlayacaq Cristiano bu gün? Kim saxlayacaq Cristiano bu gün? Jimmy Vardy. Pas atmaq lazımdır. Vardy düşdüsə boşluq vur getsin. Və qoyma onu, qoyma. Və vura bilmədi. Andre Silva həqiqətən də möhtəşəmdir bu gün. Nə bu nə pasdır? Bəs bu nə pasdır bəs? Bu nə pasdır? Çatmır. Nəsə boşluqlar var, bəli. Burada nəsə çatışmayan cəhətlər var. Bəli, mənim üçün oyunumda da var bu. Və qapçı yenə. Kiper Hart bu gün həqiqətən möhtəşəmdir. Artı bu gün həqiqətən. Düzdür, məyus etmişəm ki, Hart amma. Və Harry Kane, məncə götürməlidir Harry Kane bunu. Harry Kane kimdir, qaqa? Yenə də artıq gol vaxtıdır məncə, amma pasları atamıyor. Mən gətirəm.
Muhteşem gol Cristiano Ronaldo hat-trick elədi. Bu ne oyun? Portugaliya sadəcə Cristiano Ronaldo'nun stilində qurulub. Baxaq dostlar. Kaptan oldu. Dostlar. 3-0. Dedim axı. Mən dedim ki, hat-trick eləyəcək və bu artıq öz sözün deməli idi. Məncə. Məncə burada vaxta çatmalı idi. Vardı oynamır. Dani Pereira, bax bu oyunçu mən sürətləndirirəm. Juan Mateo Dani Pereira salacağam və sonra kimlər var burada? Müdafiədə olan boşluqları mən görürəm artıq. Nani-ni mən fikirləşirəm cınağa. Nani məncə Quaresma-dan daha yaxşı oynayır. Çox da Quaresma açılmır toplara. Fikir verirsiniz sizə? Sterling gəlmə. O qədər də yaxşı oynamır. Nani gələcək və görək Nani də necə bir oyun alacaq həqiqətən də. Və hücumu biraz sürətləndirdim. 2 dənə Cino. Möhtəşəm oyun olacaq. 2 Cino sürəti. Bəli, 42-ci dəqiqədə artıq biz 3 gol vurmağı bacarmışıq. Rooney-dən pas, gözəl pas, Walcott çatacaqmı? Və Walcott çata bilmədi, bəli, çox gözəl. Çox gözəl pas, Andre Silva. Cristiano Ronaldo-nu görür. Cristiano Ronaldo. Cristiano Ronaldo! İmkan vermədilər. Harry Kane, artıq sən oynamalısan. Burada artıq Pepe-ni keçmək məcburiyyətindədir, o bacarmayacaq artıq. Görürsən, təcrübə göz qabağındadır hər şey. Həm Pepe, həm də mən təcrübə olduğuma görə artıq onu keçmək biraz sənin üçün çətin olacaq. Kimdir, və... İmkan vermir, oynamağa hələ ki... Harry Kane-dən uzun pas, Walker! Bu dəfə kim saxlayacaq? Bu dəfə... Və bunu vurmaq lazımdır, Harry Kane! Ay, ay, ay! 3-0 durur ama məncə oyun gedib, ancaq sadəcə bir qolla təzəllü tapa bilərsiniz sadəcə. Rooney qaldırış, Harry Kane-in qoluna baxın, möhtəşəm qol və buna baxaq Orxan. Həqiqətən də möhtəşəm qol. Və artıq gəlin dostlar, hələ tələsməyək və sevincə baxın ağzına keçirlərdə. Doğrudan çeliz vurdu. Və möhtəşəm qol, Rooney-nin pası və Harry Kane qayıtsı. Qol kipi hətta əli dəydi topa və bura bax. Qayıtsıya baxın. Qapısı girdi, uzarı girdi, güclü idi ki qapısı. Boş bir çəri girdi, həqiqətən. Və 3 qolva dəyərmədi. Baxılma bir, əsas hesabdır, tablodakı rəqəmləri dəyişə bilmir o, ancaq bir dəfə dəyişə bilir. Hələ tələsmədi, amma Cristiano Ronaldo, Cristiano Ronaldo, imkan vermək olmazdı Cristiano Ronaldo. Çox gözəl bir pass! Gözəl, bax bu 16 nömrəni sevdim. Həqiqətən də. Ayağı dəyməsəydi, qol idi bəlkə də, fikirmək. Özünü yetirdi də bu. Bax görə ayağı dəydi, onu dəymədi. Məncə çölə vurdu. Kim idi? Yox, yox. Dəyin çölə... korner olacaq. Korner zət deyil, sadəcə topu çölə vurdu mənim üçün. Mən elə görəm. Həqiqətən çox harikayn... güzəl pozisyon idi ama dəyərləndirə bilmədi bizim oyuncuları. Bir-birinə dəyirir bunlar. Harry Kane-dən gözəl pas. Bir-birinə dəyirlər, müdafiəçilər nəsə? Heç də ürək açan oyun yox. Və qol gəlir. Baxın, müdafiəçilər bir-birinə dəyir. Bu nə oyundur? Sterling və topu yenə götürür. Bir dənə Cristiano var. Başqa heç bir oyunçu komanda deyil bunlar. Həqiqətən. 3-2. Bir dənə Cristiano oynayır bunlar. Heç kim oynaya bilmir. Topu ayağında saxlaya bilmirlər bunlar. İngiliz futbolu ölməyib hələ də. Harry Kane-ə pas. Ay bəlam, topu düzgün verdi. Müdafiəsi yoxdur bu komandanın. Və fikir və nədir soyuqqanlı oynayır. Yanındakı oyuncuya pas verə bilmir. Rozdan pas. Və Harry Kane-ə boş qapı qalır. Boş qapı qalır və 3-3. Demişdim tələsməsən. Sadəcə İngiltərə oynamadı. Əslində sadəcə Portuqaliya oynamadı. İkinci tam Portuqaliya yoxdur meydanda. Bilmirəm hara gedib. Portuqaliya elə bir ki oynamaq istəmir. Yəni geri dönüşmə olacaq. Yoxsa mı artıq 3-3-dən sonra artıq öşə qol vurmaq lazımdır məncə. Təkcə bu Cristiano Ronaldo-nun olmur. Əgər heyət olmasın, komanda olmasın. Əlbəttə elədir. Səndə bir dənə Cristiano Ronaldo-dur. Həqiqətən də başqaları heç biri oynamaq istəmirlər. İngilislər belədir də can qoyurlar onun hər şey. Ay bala, buna bax, buna bax. Topu gəldi necə. Rahat götürdü ondan. Ay balam, pası düzgün verdi hə. Ay Allah, pası verə bilməmək necə mənə düşkünə qoydu. İndi bunlar dördüncü topu vuracaqlar. Vuracaqlar, vuracaqlar. Belə getsə, vuracaqlar bunlar. Ay balam, pası verdi hə. Zərbə buradan Pemberlin. Ay yox, komanda deyil bu. Artıq Orxan dəli olur. Doğrudan da topu ayağından pası verə bilmir. Belə şey olmaz axı. Mə belə gedərsə bir gol da vura bilər. Bu oyunçular, bax bu oyunçu heç də yaxşı deyil. Kim var orada? Bunun Alves gələcək. Bax burada cınaqda. Bu heç nə. Walcott nəsə oynamır. Heç nə, heç nə. Sadəcə topu düzgün bir dənə pas vermək lazımdır, verə bilmir. Walcott deməli aşağı qıraydı onu. Bax bu da elə heç də yaxşı oynamır dostlar. Baxın. Bu da yaxşı oynamır. Bu da çıxardacam, bax bunda.
O Renato Sanchez salmamış ha. Ne bileyim ya, kattım karıştırdım bilmem daha kimisi aldım kimisi almadım. Saldım çıkarttım onu. Bunu Alves indi salasın yoksa çıkarttın onu. İndi salla. Ya o zaman onu indi salla. Yine pas verdi. Komanda değilim sanki yoktu değil miydi? Sadece yola verirler. Çok şaşırt pas. Ahri ki bir tane ideal bir pas gördük. Delali, Delali, Cumberland, Harkin pasını atır. Teresmi lazım ve Kyle Walker hücuma desteği verir. Uzun pas Tev. Walcott, Walcott. Harkin boş kapı ve gol 4-3. 3 rol Ronaldo vurarsa 3 gol da Harkin vurar. Komanda yok. Meydanda komanda yok. Topu gelip gidip bu buralarda başka da topu vermeye rakibi. Ve geri dönüş gördük biz. İngilizler hakikaten belədir. Çünkü bunlar sona kimi oynayırlar ve korpus bağlayabilirler. Donma bağlanır. Cumberland ve sert pas lazım değil. Bak, orada oyuncu var idi, vermedi pasını. Ay seni ben ne deyim. Ama düzgün temiz ve kola pası son vermedi. Son mu gelir? Harkin son atacak mı? Harkin 2 nöfer ve alacak mı? Bir şey başladılar bana bana. Ama genç de artık ben. Teşte 8'dir. Kapçı güzel çıkışlarla bugün de özünü gösterdi. 3 gol idi ama ki yine de güzel idi. Son dakikalar ve Smalling'dan pas. Ne çirik komandaymış Allah Portekiz'e. Delali, Harkin'e bas. Harkin üstünden mi atır? Boş kapıdı, vuran yoktu. Ama 4-3 galiba bizimdi. Bizimdi, bizimdi. Sayıdın da. Ve hep deyirdim ki bu günleri Harkin'e Ronaldo. Ben de deyirdim ki berbat bir oyun oldu hakikaten. İkinci time yok idi Portekiz'e. Portekiz'e yok. Ronaldo 3, İngiltere 4. Ronaldo ha, Portekiz'e yok da Portekiz'e dese yakın da yanlış olar. Dostlarımız düşünmüyor. Ronaldo ile İngiltere oynadı dostlar ve mağlup oldu Ronaldo İngiltere'ye. Yani Portekiz'den bir tane oyuncunun adı seçmek olmaz ki normal bir oyun gösterdi. Hakikaten de topu ayağında kabağındaki oyuncuya pas verebilmiyor. Uzun xatı yoktu, müdafiə xatı yoktu. Artık burada Əzimkar oyunu İngiltere'de 3-0'dan sonra oyunu döndürmek hakikaten de çok yaxşı. Hem de İngiltere'den alaba sen de oyunun heç de pis olmadı. Sadece müdafiyede boşlukları görürdün de artık yani. Məncə ikincisi oynamadı. Yok, sade bir şeydir. Yani karşındaki bir oyuncuya pas ver. Yani çetin bir şey değil ki o. Yani, Hüseyin'e de versen onu eləyər. Yani oyuncunu götür buradan ona pas ver. Ama onu bacarmır. Yani karşısındaki oyuncuya pası gönderebilmiyor. Pası ilə vurur ki pas gelir yolda diyanır top. Diyanır ve geri götürür. Ben de deyim o pres var İngiltere'de. Pressing. İngiltere'de hem pressing artık komanda özü oynamak istiyor. Yani o da var. Böyle çok maraqlı bir oyun oldu. Ümid varıq ki sizler de beğenirsiniz ve bir güzel like edersiniz. Doğrudan əzimkar bir oyun oldu ve Portugaliya İngiltere oyunundan millilerin oyununa gəlmeyi istəyirsiniz. Bəli, hansı komandaların gəlməsi sizi şəhərlərdə bildirin ve biz de çalışaq həmin oyunları sizlere təqdim edelim. Özünüzdən müğayət olun. Allah amanda. Növbəti görüşlərdə görüşərik. Sağ olun. Sağ olun dostum.